3 evladım var, 2 xəstə yoldaşım belə. 3 evladınız var? 3 evladım, oğul evladım var. Bəli. Yəni 3-ü də xəstədir. Amma ən xəstəsi budur. İmkansızlıqdan yəni eləyə bilməmişəm. Sıralda bilməmişəm. Bir tərəfindən qolum yanıb çatmasın, kömək eləsin. Kanalımıza Beyləqan rayon sakini qazimizin həyat yoldaşı yeganə qurbanlı müraciət edərək deyir ki, onun 3 oğlu var və onların 3-ü də xəstədir. Həyat yoldaşı isə vətən savaşında ayağının birini itirib və indiyənəcən də əlillik dərəcəsini ala bilmədiyini qeyd edir. Yeganə xanım qazimizin dərmanlarının bir qismini öz cibindən aldığını və maddi imkanlar olmadığı üçün isə oğlunu da müalicə etdirə bilmədiyini deyir. Yeganə qurbanlı üzünü ölkə başçı İlham Əliyevə, vitse prezident Mehriban Əliyevaya tutaraq onun övladının müalicə edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Əziz izləyicilər, deməli gəlmişik. Keçmiş Ağdərə rayonu sakini qazimiz Qurbanov Məhəbbət Məhərrəm oğlunu Beyləqan rayonunda məcburi köşk kimi məskunlaşmışdılar. Gəlmişik qazimizi ziyarət eləyək. Amma qazimizin ziyarət elədik, gəldik. Nəzərinizə çatdırım ki, qazimizin də bir evladı var. Deməli, anadan gəlmə ürək qüsurludur və sağ qolunu tam açılmır, işlədə bilmir. Siz özünüzü təqdim edin, xanım. Xəstədir, üç uşaqdır. Özünüzü təqdim elə. Adım xanım. Qurbanın yeganə yaşar qızı. Bəli, siz deyin. 2 evladım var, 2 xəstə yoldaşım belə. 3 evladınız var? 3 evladım, oğul evladım var. Bəli. Yəni, 2 də xəstədir. Amma ən xəstəsi budur. İmkansızlıqdan yəni eləyə bilməmişəm. Sıralda bilməmişəm. Yəni, siz indi istəyirsiniz ki, evladınızın da yəni müalicəsində dövlət tərəfindən? Dövlət tərəfindən qolunu yəni düzəltməsinə kömək eləsin. Həm də ürək qüsuru var. Ürək qüsuru var. Kimə müraciət edirsiniz? Mehriban xanıma. Müraciət edirsiniz, sizə kömək eləsin. Müraciət edirəm, yəni kömək eləsin. Mən kim onu da qolum düzəltməyə. Siz ailəniz neçə nəfərdən ibarətdir? 5 nəfər. 3 dənə evladım var. 3 evladım var. Yoldaşımız da vətən müharibəsində qazi oldu. Bir ayağını itiribdi qazimiz. Deməli, qazimiz indiyənə qədər əzizləyicilər. Nəzərinizə çatdırım ki, hələ qrupda müəyyənləşməyib. Hələ ki, deməli, hərbi hissədə o maxı kimi olduğun əmək haqqını alırsınız da, düzdür? Nə qədər əmək haqqı alırsınız? 510 manat alırsınız. Deməli, 5 dəfə ailədən də ibarətdir ailəniz. Ondan da sizə dövlət tərəfindən köməkləri verir bu dava dərmanınıza da. Olsa deyiriz, bəyək dediniz ki, bu dərmanları özümüz də alırıq. Özümüz alırıq. O dərmanı heç bunları eləmir. Deməli, bu qazinin dərmanların yarısını da öz cibinizdən alırsın. Özümüzdən alırsın. Siz də işləmişsiniz içəridə? Yox, yox. Xəstəyə baxırsınız. Dövlətdə bu qaziyə baxdığına görə sizə heç mənacib ödənmirlər ki? Yox, heç. İndi kimə müraciət edirsiniz burada? Mehriban xanım Əliyevə müraciət edirəm ki, yəni köməkliyi eləsinlər. Prezidentimiz Mehriban xanım Əliyevə müraciət edirəm. Vice prezident? Bəli. İlham Əliyevə, cənab prezident İlham Əliyevə müraciət edirsiniz. Bəli. Əziz izləyicilər, yenə də deyirəm, bax, qazımızın evladı, deməli qolu tam açılmır. Anadan gəlmədir də bu belə. Siz bu haqda Sosial Müdafiə Nazirliyinə müraciət eləmişsiniz? Yox. Eləməmişsiniz də, yəni qaziyə də başınız qarşıb imkansızlıqdan. Sürəldi. Bəli. 526. Bəli. 2527. Telefon nömrənizdir. Bəli. Siz də deyirsiniz ki, neçə aydır siz bu vəziyyətdəsiniz? 10 ay. 10 aydır. Deməli, vətən müharibəsi qutarandan sonra, siz hər... Rayonu ərazisi təmizləməyə görə... Siz sürücü işləyirdiniz də, kamat sürücüdür hərbidə. Onda gəldiniz, düşdünüz minəyə. Onda gəldim, səhərdə saat 10-11 radələrində düşdünüz, tank əleyinə minəyə. İndi siz özünüz bir qazi kimi, özünüz də deyirsiniz ki, dövlət də bir də sömək eləsə də, özünüz də dava dərman alırsınız. Evladınız haqqında nə deyə bilərsiniz? Yəni, kimə müraciət eləyirsiniz? Dövlət
Aziz izleyiciler, yani qazimiz biraz çekinir müraciət eləməyinə, ama bunu həyat yoldaşı müraciət eləyir. Sizden artık dərəcə xahiş eləyirəm, siz de bunu paylaşın, ictimailəşdirin. Bak, qazimizin evladı, anadan gəlmə ürək kusurludur. Aziz nə desin? Müzasif. Ha, Allah canını sağ olasın. Hə, siz müraciət eləyirsiniz ki, yanı köməkdarı olsun. Kim eləsin, bəli. Malıcı olursun da geleceğin əskeridir. Geleceğin əskeridir. Geleceğin əskeri hem de ürək usulludur.